Niye meyxanaçı kimi təqdimatı istəmədiniz? Mən elə indi buradan müraciət edəcəm bütün efirlərə. O mikrofonu verək. Aha. Niyə? Danışın siz. O bir mikrofonu verin. Aha. Niyə? Çünki meyxana demək bacarığı bu o demək deyil ki, mən meyxanaçıyam. Mən bunu dəfələrlə demişəm ki, ustad qəzəlxanların, ustad meyxanaçıların yanında mən özümü meyxanaçı deməyim həm gülünçdür, həm düzgün deyil. Çünki onlar uzun illərdir bu meyxana ilə məşğuldurlar və bu sırf onların sənətləridir. Amma mən ali savadlı müğənni ola-ola, mən muğam bitirmiş, vokal bitirmiş, bir müğənni 17 il musiqi təhsili almış. Axı, mən meyxanadan qabaqda tanınmışam. Mən meyxanadan qabaq toylar kraliçasıyam. Mən meyxanadan qabaq Azərbaycan Dövlət Televiziya Kraliçanı demə, radiosunun o dedikləri salisti olmuşam. Azərbaycan Dövlət Televiziyasının və mən bütün dövlət tədbirlərində çıxış eləmişəm. Bu o demək deyil ki, mənə efirdən kimlərsə zəng elib deməlidirlər ki, o kimdir bəy meyxanaçı Samirədir. Və bu mənim bütün, belə demək olar ki, bütün mənim həvəsimi, bütün istəyimi hamısını vurur, çırpır yerə.